Allah saklasın bunları. Ve biz indi daha bir kollektivi dəvət edəcəyik bura. Demək, əvvəlcə təqdim edeyim onları. Bakı Peşəkar İdman Klubunun gimnastlarıdır. Müəllimələri Sevil xanımdır. Salamlayıram mən Sevili buradan ürəkdən. Əziz dostlar, mən indi sizə bir element göstərəcəm. Gəlin bura, gəlin bura. Hələ ki musiqini vermirik. Gəlin mənim yanıma tez. Gəlin bura. Əlçalaq bunlar üçün uşaqlar. Gəlin. Dönün indi bir sizə baxsınlar da. Yaxşı, siz mənə baxırsınız, mən də sizə. Beləcə baxaq, hə? Dəyərək baxa bir-birimizə. Bir fırlanın sizi tamaşaçılarınız da yaxşı görsünlər. Ay, sağ ol. Fırlanın kameraları tərəf. Bax, burada əyləşən... Gözəl balalardır. Salih, icazə ver. Mən 5 dəqiqə çıxım. Növbəti nömrəyə hazırlaşım. Yəni, gəlir uşaqları... Əlbəttə, Rəhman əmi. O da deməkdir. Gözləyirik sizi. Siz gedin hazırlığınızda olun. Ona qədər də bunlar bizim üçün bir rəqs göstərəcəklər. Uşaqlar, rəqsə keçməzdən əvvəl mən rəqsin adını demək istəmirəm. Amma diqqətlə mənə baxın, mən indi bir element göstərəcəm. Bu elementdən siz başa düşəcəksiniz hansı mahnıdır. Və bərkdən deyin, söhbət nədən gedir. Yaxşı, baxın, bu nədir? Bu nə hərəkətdir? gəlsin, Gangnam Style. Hoppa, Gangnam Style. Gangnam Style. Çox sağ olun. Gəlin bura, gəlin mənim yanıma hamınız. Gəlin mən sizi qucaqlayım. Ay, sağ olun. Bir yenə məndən üzbəüz deyəndilər. Nə olar, fırlanın bir tamaşaçılar da sizi görsünlər də. Ay, sağ ol. Alqışlayaq gəlin bunları, alqışlayaq. Bu şirin şəkər, bu qəşəng balaları üstünə də o qədər zər töküblər, par-par-par deyirlər. Çox sağ olsunlar. Alqışlayırıq da müəlliməni Sevilə də bir buradan əl sallayın. Sevilə də bir əl sallayın. Çox sağ olsun, ona da təşəkkürümüzü bildiririk. Dik, qaçın. Hə, sonra birazdan yenə yanımıza gələcəksiniz. Gözləyirəm sizi burada. Və davam edin.